Saygılar ve selamlar aziz yurttaşlar, hemvətənlər, hər vaxtınız xeyir olsun. Canlı veriliş efirdədir və biz bu günləri yazıcı jurnalist Mehriban xanım vəzirlə Güney Azərbaycanda baş verən olaylarla bağlı söhbət edəcəyik. Amma mən istərdim öncədən bəzi xəbərləri və bilgiləri sizin diqqətinizə çatdırım. Bilirsiniz ki, traktor və eləcə də Tehranın nəftimi Qurd dərəsində Səhənd stadionunda oyun oynadılar Pənzişənbə günü və nəhayət ki 2-1 hesabı ilə traktor nəft Tehran timinə məğlub oldu. Çox maraqlı, yəni bir oyun idi. Yəni oyunun gedişatı mənada yox. Ondan öncə Günas TV vasitəsilə traktor tərəfdarları elan etmişdilər ki, oyundan sonra gecə saat 10-da Abrasan çağırrağında eləcə də Təbriz'in istənilən, yəni nöqtəsində hər kim gələ bilərsə gəlsin və orada bir Urmgölünün müdafiəsi ilə bağlı miting, yəni keçiriləcək gecə saat 10-da. Biz bu xəbəri televizyon vasitəsilə sizlərə biz çatdırdıq. Amma oyundan sonra və oyunun gedişatı da təxminən yəni bunu göstərdi. Ondan sonra traktor tərəfdarlarından belə hesab edirlər ki, yəni nizam-intizam qüvvələri, ittilat idarələri, ümumiyyətlə dövlət rəsmiləri bunlar əsasən çağırıq Abrasanda nəzərdə tutulmuş mitingi önləmək üçün oyunun gedişatını, yəni bunlar hakimlər vasitəsilə dəyişiblər və beləliklə də İstər-istəməz traktorun qolunun, yəni düzgün bir qolunun batıl elan olunması təxminən demək olar ki, bunun bir növi sübutudur, yəni bu məsələ üçün. Yəni burada bir çox detalları danışmaq olar, söhbət eləmək olar. Sadəcə bugün bizim mövzumuz buna yəni yaxın olsa da, amma sırf yəni idmanla bağlı deyil, futbolla bağlı deyil. Mən sadəcə traktorun o qol ki, yəni bərabər qolunu ki vurmuşdu və hakim kənar hakim tərəfindən qəbul olunmadı. O səhnəni sizə təqdim etmək istərdik. Ondan sonra biz başqa bir neçə mövzularla da danışıb və Mehriban xanıma söz verəcəyik. Mümkün olsa buyurun bərabər həman traktorun o qolunu biz seyr edək bərabər. Əgər hazırsa biz həman qolu seyr edək. Yəni o ki ofsayt elan olundu. Mən bu arada, yəni film hazır olana qədər mən istərdim ki, Yutulsat haqqında bilgi verim ki, bilirsiniz, bir neçə gündür Yutulsatda Günas TV-nin frekansı dəyişibdir. Ekranda gördüyünüz bəli, bu yeni frekansıdır. Hər kəsin imkanı var. Yəni çox adamlar, məsələn, mən özüm bir neçə adamlarla söhbət eləyəndə mənə dedilər ki, sizin yəni televizyon Yutulsatdan kəsilib. Halbuki bu kəsilməyib, sadəcə frekans dəyişilib. Ekranda gördüyünüz frekans yeni, yəni Günas TV-nin frekansıdır. Mən xahiş edərdim ki, bu adamlar ki, baxırlar bu vasitəli öz dostlarına ən azından bildirsinlər. Yəni, hər kəs eləyə bilmir. Baxır, yəni kanallar da dəyişir və baxır, görür, Günas TV göstərmir, deyir ki, da kəsildi. Yəni, televizyonun ümumiyyətlə fəaliyyəti dayandı. Əlbəttə, Telestar 12-dən baxanlar üçün deyil, sadəcə Yutulsatdan baxanlar üçün. Ona görə soydaşlarımız lütf eləsinlər və digər dostlarına bunu mütləq bu xəbəri versinlər ki, əgər yəni onu bir televizyonu proqramlarını sırç eləsələr, yenidən eləyə bilərlər. Yeni, yəni bu ekranda gördüyünüz frekansla Günas TV-ni Yutulsatdan seyr edə bilərlər. Buyurun bərabər həman. Sadəcə mən burada təbii ki, qollar çox idi. Yəni təxminən 3 qol vurulub. Mən istərdim ki, sadəcə bu mübahisəli qolun üstündə, traktorun ki, bərabərlik qolu idi və bundan sonra hər şey dəyişə bilərdi, yəni nəticə dəyişə bilərdi. Sadəcə bu qolu sizə təqdim eləyək ki, özünüz baxın, şahid olun ki, yəni təmiz, düzgün bir qolu necə ofsayt elan edirlər və icazə vermirlər ki, traktor yəni öz istəyinə nail ola bilsin. Əlbəttə bu, sırf yəni tərəfdarların əleyhinə olan bir dövlət federasiyonu, yəni futbol federasiyonu tərəfindən bir hərəkətdir. Buyurun, həmin qolu biz seyr edək. ارسال توپ باز هم فرصت پشت محوطه جریمه این ضربه راه دور و
سوشا مکانی توپو در آغوش میکشه. بازم فلاویو لوپس. پاسی رودریگو توپو کنترل کرد. مدافعان نفت توپو کاشتن برای فلاویو. و بازم سوشا مکانی که واقعا میشه گفت یکی از ستاره های تیمش بوده در این دیدار. رضا مقولی ایجاد مزاحمت کرد. موفق نمیشه توپو بگیره. توپ در اختیار بازیکنان تراکتور سازی قرار داره در میانه میدان. یه لحظه تک. آشوبی به خوبی توپو به فضای سمت راست میبره. تکل باز مارسیو و اعلام ضربه دروازه برای نفت. بله همون گل یعنی برادا بیلیرسیز چی ساعت یارملوق بیر اویندو. Gol səhnəsini sadəcə onu qoyana qədər mən istərdim söhbətimizi davam etdirək. Hazır olanda biz həmin mübahisəli qolu sizə təqdim edəcəyik. Mən yəni bu başdan deyim ki, həmin yəni o yerdə ki, artıq bütün forvardlar və müdafiə sistemi tərəfin qapısının ağzında olur. Yəni o 3 metr ki, çərçivə var, o 3 metrdə yerləşirlər, orada ofsaytdan söhbət gedə bilməz. Özəlliklə top ayaqdan, yəni çıxanda ofsayt o zaman elan olunur ki, yəni top ayaqdan hələlik çıxmır. Və əgər top, yəni zərbə vurulursa, zərbə vurulandan sonra top havada hərəkət eləmək o ofsayt ola bilməz. İndi bu 100-100, yəni mən demək istərdim ki, traktorun bu qolu düzgün qol idi. Amma çox maraqlıdır ki, traktor başqa özü də Galanoi də, hətta oyunçular da bu haqda sustular. Siz fikir versiniz, adətən belə hadisələr, olaylar olanda yəni bunlar etiraz edirlər. Galanoi özü başqanın sərmürəbbisi, yəni baş məşqçisi qolu batıl eləyəndən sonra özü şok bir vəziyyətdə idi. Yəni etirazını bildirdi elə meydanda, amma müsahibəsində bir kəlmədə buna işarə etməyibdir. Yəni bunların hamısı nə baş sərpərəst etim, nə də ki oyunçular. Sadəcə oyunçuların biri üstörtülü deyib ki, davərdə, yəni hakimdə bir növ problemlər var idi və ona görə də komitə inzibatiyə həman cəlb elədilər. Yəni bu adamı çağırıblar Tehranda komitə inzibatiyə ki, sübut etməlisən ki, sən nə üçün yəni bu sözü deyirsən. Ona görə bu məsələ ciddi yəni traktorun üstünə düşüblər. Olayı örtbasdır eləmək üçün nə qoyurlar baş məşqçisi söhbət eləsin, nə sərpərəst danışsın, nə oyunçular. Halbuki ola bilməz. Bir timin, böyük bir timin, cədvəlin birinci yerində olan bir timin düzgün qolunu ləğv eləyəsən, batil elan eləyəsən, amma onun sərpərəsti, onun mürəbbisi, onun oyunçuları səsini və cıngırını belə çıxartmasın. Yəni, bu hər halda qeyri-mümkündür. Nəsə, film nə vaxt hazır olsa, biz yəni, o səhnə biz sizə təqdim eləyəcəyik. Hələlik yəni, hazır deyil. Başqa bir bugünkü yəni, gündəmdə olan məsələlərdən biri, Abbas bəy lisanının durumudur. Aldığımız bilgilərə əsasən Abbas bəyin hal-hazırda ittilat tərəfindən həbs olunub. Ağır şişəncələrə məruz qalır, ruhi və cismi şişəncələr verilir. Onun hətta həyat yoldaşında həbs etmək istəyirlər. Çünki onun həyat yoldaşına ittilat məmurları telefon açıb və ona bildirib ki, Abbas bəy şəxsi əşyalarını istəyir. Lütfən onu bir çamadana yığın və gətirin. Burada təhvil verin bizə, biz də verək Abbas bəyə. Sonra bu şübhələnir bu məsələdən. Abbas bəylə telefonla 2 dəqiqə, yəni telefon danışığında Abbas bəyə bunu söyləyir. Abbas bəy deyir ki, qətiyyən mənim bu məsələdən xəbərim yoxdur və qətiyyən evdən çıxma heç bir şey mənim adıma əşya falan da bura gətirməklə. Və bəlli olur ki, bunların hədəfi, məqsədi buymuş ki, o öz ayağı ilə, yəni gəlsin İttilat İdarəsinə və məmura tərəfindən onun xanımı həbs olunsun. Abbas bəy öz uşaqları ilə telefon, yəni bağlantısı, telefon söhbəti icazə verməyiblər söhbət etsin uşaqları ilə. Bu özü də yəni qanunsuz bir addımdır ki, İttilat İdarəsi yəni bunu atır. Eyni zamanda Abbas bəy bilirsiniz ki, aclığa aksiyasına başlayıb, elə tutulan gündən və bu gündən etibarən o quru aclığa keçməyini bəyan edib. Abbas Lisani digər, yəni bizim yurtdaşlarımız kimi ki, bu olaylarda, hadisələrdə həbs olunub. Təbii ki, Azərbaycanımıza gərəkən, lazım olan şəxsiyyətlərimizdən biridir. İradəli bir insandır, əqidəli bir insandır. Öz, yəni milli hədəfləri uğrunda fəaliyyət göstərən, ona inanan bir şəxs idir.
Millətimiz arasında böyük, yəni ona qarşı sevgi var təbii ki Abbas Lisaniyə qarşı. Abbas Lisaninin varlığı, onun vücudu Azərbaycan Milli Hərəkatı üçün çox-çox mühümdür. Ona görə də biz yəni həm Günas TV olaraq, həm də əminəm ki, yəni Günas TV tərəfdarları, tamaşaçıları yəqin ki, birazdan Mehriban xanım da bu haqda söhbət edər ki, biz inanırıq ki, o belə bir aksiyaya getməyəcək və getməməlidir. Çünki onu bütün dünyada da tanıyırlar, onu beynəlxalq təşkilatlar da tanıyır, insan haqları, hüquqi təşkilatlar tanıyır Abbas Lisanini. Yəni ona heç bir şey edə bilməzlər. İşkəncə verə bilərlər, döyə bilərlər, ruh baxımından, yəni ruhunu aşağı sala bilərlər, amma aşağılaya da bilərlər. Amma hər halda ona ciddi bir, yəni fiziki hər hansı bir ağır bir məsələ yəni yetirə bilməzlər, sədəmə vura bilməzlər. O baxımdan biz inanırıq ki, Abbas bəy Lisani belə bir hazırlıq aksiyasına getməyəcək və getməməsi lazımdır. Abbas bəyin azadlığa buraxılması ilə bağlı hər kəsin əlindən nə gəlir, həmçinin digər, yəni o siyahilər ki var, mövcuddur, hamısı beynəlxalq təşkilatlara verilib. Beynəlxalq Əf Təşkilatı, Əhməd Şəhid ki nümayəndi vicədir və ya özəl bir yəni nümayəndədir İran üzrə, o siyahilər Əhməd Şəhidə verilib. Yəni bunlar bütün bir dosyalardır ki, beynəlxalq təşkilatlar məşğuldur ki, nədən yəni bu soydaşlarımız həbs olunub və onun üzərində iş gedir. Elə o cümlədən də Abbas bəy ilə bağlı. Ona görə Abbas bəy ümid edirik ki, yəni belə bir quru acılıq aksiyasına getməyəcək. Çünki Abbas bəyin vücudu, varlığı Azərbaycan üçün, Azərbaycan hərəkatı üçün çox-çox önəmlidir. Maraqlı və gündəmdə olan məsələlərdən biri də Əhməd Nicadın Ərdəbildə Urmu gölü ilə bağlı söhbətləridir. Keçən dəfə mən verilişlərimizin birində ötəri buna işarə etdim və Əhməd Nicad bildirmişdi ki, biz sadəcə biz dua edə bilərik Allaha ki, yağış göndərsin və yağış vasitəsilə Urmu gölü nicad tapsın. Daha sonra o əlavə edib ki, Urmu gölü hər 500 ildən bir quruyur. 500 il bundan öncə də o bir dəfə quruyub, sonra yenə gölə çevrilib və 500 ilin vaxtı çatdığına görə göl ona görə o prosesdən dolayısıyla, yəni qurumaq prosesi gedir. Hər halda Əhməd Nicaddan bu sözlər o qədər də təəccüblü deyil. Biz Əhməd Nicadın bilirsiniz ki, onun riyaziyyat məsələləri, hesablama məsələləri falan o bütün yəni nəinki təkcə İranda yox, İrandan kənarda bu dövlət rəsmlərində, dilindədir, həmişə deyib gülərlər. Yəni bir-birlərlə mırt eləyəndə, gülmək istəyəndə Əhməd Nicadın sözlərindən danışıb gülərlər. Ona görə o qədər də təəccüblü deyil Əhməd Nicadın bu ifadəsi ki, Urmu gölü hər 500 ildən bir quruyur və bu növbəti 500 ilin içindəyik. Ona görə Urmu gölündə quruma prosesi başlayıb. Amma məsələ burasındadır ki, bunu millət vəkilləri də elan edir. 5 il bundan öncə Əhməd Nicada deyiblər ki, bu göl quruyub. Əhməd Nicad bunun qurumasını 5 il bundan öncə bilir. Və Əhməd Nicad Allaha dua edirsə, Allahdan yağış gözləyirsə, niyə məhz demir ki, ora vurulan 40-dan çox böyük və kiçik, yəni səddlər 80-a yaxın təxminən. Yəni ən böyükləri 40 səddir. Onun yanında kiçik 80-a yaxın səddlər də var. Yəni bu səddləri qırın, əmr versin, sındırın ki, o çevrə düzəlsin, o təbiət düzəlsin, sular axsın, gölə o quşlar qayıtsın, oradakı heyvanlar yəni yenidən canlansın, insanlar yəni ora hücum eləsin, getsin, öz yəni işlərinə başlasınlar, yenidən həyat başlasın Urmu gölünün ətrafında, qırağında. Yəni bunu sadəcə bunu demiriz. Çünki o səddin qırılması bunlara sərf eləmir. O səddin vurulmasında Əhməd Nicad və onun kimi yüzlərlə şəxslərin əli var. Çünki oradan onlar öz mənafelərini oradan götürürlər. O baxımdan ona görə Əhməd Nicadın yəni bu münasibəti Ərdəbildə sadəcə bütün Azərbaycan xalqını təhqir etməkdir. Yəni bunun bu ifadələri, bu danışıqları ki, biz yəqin ki, söhbətimizin gedişatında bir qədər ətraflı bu haqda danışarıq. İndi isə biz o həmin qolu ki, offside elan edədilər. Traktorun o qolu hazırdır. Biz onu ekrana verək, sonra verilişimiz davam edəcək. Buyurun, bərabər seyredək. خیلی سریع میخواست بازی رو دنبال کنه. در یک موقعیت واقعا مناسب
فرزاده آشوبی پشت این توپ قرار میگیره. تنش داخل محوطه جریمه نفت تهران، تجمع بازیکنان دو تیم. دو بازیکن ترکتور سازی منتظر توپ برگشتی هستن. آشوبی توپ میفرسته، یوزار میزار توی دروازه، گل واسمی رو ترکتور سازی به ثمر میرسونه و واسم یک مدافع گل زنی میکنه. البته گل مردود اعلام میشه، آفسایدتون صحبت یده بیلمز İkincisi, İngol ro merdude elan mı? Hala burada gerçi yani belli değil ki ikinci zerbeni. Yani karşılığını ki vurur sonra orada başlayan kendini ikinci zerbeni merdude elan şu an İngol neftçiler. Yani her iki variantı da yine de üçüncü nefere gol oradan üç top yani demiyorlar ki 1-2-3. Yani 3 nəfərin vasitəsilə gola daxil olur. Zaviyələr tamamilə bağlı. Yəni hər tərəf. Burada ofsayt mümkündür. Yəni bunu hər hansı bir belə balaca futboldan başı çıxan adamlara da göstərsəz, yəni bilər ki burada ofsaytdan söhbət qətiyyən gedə bilməz. O yəni tərəfin müdafiəsindən qabaqda hər zaman olmaq o demək deyil ki ofsaytdır. Ofsayt o zamandır ki bu top yəni vurulan zərbə nə zaman oyunçunun ayağından çıxıb? Çünki o əgər oyunçu o zərbəni vuran anda əgər o adam o traktor yəni oyunçusu ofsaytda olsaydı bəli, bu düzgün idi. Amma zərbədən sonradır bunların hamısı. Zərbədən sonra ofsayt yəni ofsayt yoxdur. Yəni top ayaqdan çıxa-çıxa havada ola-ola ofsayt yox. Yəni bunu mən göstərməkdə təbii ki, yəni buna sübuta ehtiyac yoxdur çünki bu tərtəmiz goldur. Sadəcə mən demək istərdim ki, həm traktor, yəni başqahı, istər-istəməz onun başında duran, yəni Sərdar Cəfəri, nə qədər yəni traktorun sərpərəsti olsa da, türk olsa da, nə bilim Təbrizdə olsa da, hər nə olsa da, bunlar dövlət məmurudur, bunlar dövlət adamlardır. Baxın, bir adam cıngırını çıxartmır, bir adam bu qola etiraz eləmir. Yəni mətbuat səhifəsində, rəsmi traktorun web sitəsində, saytında. Çünki tapşırıq var, əmr var. Yəni kimsə cıngırını belə çıxara bilməsin. Hədəf də bu idi ki, əgər yəni traktor qalib gələrdisə, həmin o stadiondakı 50-60 min, üstəgəl bütün Təbrizin o ətrafda yaşayan, yəni Çağrı, Əbrasan, Vahovmə filan, Təbriz töküləcəkdi həmin gecəki, yəni istiqlaldan ki, traktor yəni qələbə çaldı, Tehranda töküldülər, böyük bir miting, əzəmətli bir miting düzənlədilər və şüarlar verdilər, nə qədər insanlar həbs olundu. Yəni o təkrarı olmasın deyə, çünki bu dəfə fərqli idi, bu dəfə həmin o 50-60 min Təbrizdə idi stadiondan ora. Təxminən 2 kilometrdir tökülüb gələcəkdilər Təbrizə və çox böyük bir izdiham olacaqdı. Ona görə də dövlət, yəni siyasəti idi və traktor birinci yerdə dövlət siyasətinin qurbanısı oldu. Yəni hal-hazırda cədvəlin 3-cü yerinə düşdü. Hələlik, yəni və eyni zamanda istiqlal bir tim ki, yəni güclü timdir və onun öz torpağında meydanda məğlub edir. Ola bilməz, gələ 50 min, 50-60 min yəni azarkeşin qarşısında Tehranın, yəni nəftiminin, digər bir zəif nəftiminin qurbanısı ola, ona məqlub ola. Biz demirik, yəni futbol təbii ki, hər an hər şey hadisələr olur, nəticələr dəyişir, bu doğru. Amma bu qol, yəni bu ofsayt sübut edir ki, burada dövlətin əli var, burada ittilatın əli var və tərəftarlar yəqin ki, bütün bunların hamısını bilir, bizdən də yaxşı bilir. Sadəcə biz bir daha istədik, biləsiniz ki, İranın, yəni dövlətin Azərbaycana qarşı, traktor tərəfdarlarına qarşı olan münasibəti nədir? Nəyə görə baxın, görün ki, bir timi qurbanlıq edirlər. Və əgər belə davam edərsə, ümumilikdə durum, yəni traktorun durumu çox ağır bir vəziyyətdə olacaq. Yəni bunlar hər hansı bir yolla icazə verməyəcəklər, nəinki qəhrəmanlıq, hətta Asiya səhmiyyəsini əldə etsin. Çünki dövlət baxır görür ki, bir qədər yəni ciddi reaksiyalar da yox. Biz demirik, yəni çoxlu böyük olaylar oldu, böyük hadisələr oldu, qurbanlar verildi, zindanlar var, işgəncə altında olanlar var filan. Amma söhbət imum, yəni millətdən gedir. Bizim bir çox gənclərimizi, cavanlarımızı millətimizin əksəriyyəti tək buraxdı, tək qoydu. O mənada. Yəni onlara əgər tək qoymasaydılar, bütün tutalım Təbriz, bütün Urmiya ayağa qalxsaydı, nə bir nəfər burnu qanardı, nə də ki, bir nəfər həbs eləyə bilərdilər. Eyni zamanda bütün dünyanın diqqətini də bu olaylara, bu hadisələrə cəlb etmək olardı. Hər halda igidlik göstərdilər, qəhrəmanlıq göstərdilər soydaşlarımız
və bu Azərbaycan tarixinə demək olar ki yazıldı. Bunlar və digər məsələlər söhbətimizin gedişatında biz sizə daha da ətraflı, təbii ki, Mehriban xanım vasitəsilə bilgilər verəcəyik. Mən Mehriban xanımın yəni təqdimatına böyük, yəni təqdimatına ehtiyac yoxdur. Günas TV-nin əməkdaşıdır və ekranlarımızda dəfələrlə görmüsünüz müsahibələri, siz seyr etmisiniz. Hal-hazırda da yəni əməkdaşlıq eləyir Günas TV ilə. Mehriban xanım yazıcı və jurnalistdir. Onun bir çox yəni titulları var. Mən yəni istəsəm onun titulları haqqında söhbət eləyəm, elə zamanımızın, vaxtımızın çoxu ona sərf olunur. Sadəcə mən deyə bilərəm ki, çox gözəl bir xanım əfəndidir. Azərbaycanı sevən, millətini sevən, Əbülfəz Elçibəyin ideyasını daşıyan, Əbülfəz Elçibəyin yanında hər zaman həmişə onun ideyasının yanında olan bir xanımdır. Eyni zamanda da təbii ki, bütün Azərbaycan yəni ideyasının daşıyıcısıdır. Mən bu qədər deyə bilərdim ki, Mehriban xanım, təşəkkür edirəm, dəvətimizi qəbul elədiniz. Biz bilirəm, yəni əziyyətdir hər halda, çox sağ olun. Yəni Bakı stüdyosuna gəlmişsiniz, Günas TV-nin. Bu axşam biz istərdik ki, Azərbaycandakı olaylarla, yəni Urmugöllü haqqında, ondan qabaqki olay, Urmugöllü, ondan sonraki hadisələr haqqında sizinlə bir geniş ətraflı söhbət eləyək. Telefonlarımız da təbii ki açıq qoyacağıq, suallar olacaq yəqin ki. Ümumilikdə mən istərdim ki Güney Azərbaycan hal-hazırda milli hərəkatının oyanışını siz necə dəyərləndirmək istərdiniz? Necə görünür? Yəni sizin gözünüzdə. Çünki siz uzun zamandır televiziyondan da seyr edirsiniz. Millətimizin səsini də duyursunuz, eşidirsiniz. Telefon açanlar, mətbuat səhifələrində və s. Yəni, bu məsələnin içində olan bir şəxs kimi. İstərdik ki, sizin fikrinizi öyrənək. Buyurun, söz sizdədir. Çox sağ olun, Cavad bəy. İlk növbədə mən təşəkkür edirəm ki, məni studiyaya dəvət edəmişsiniz. Əlbəttə, Bakıda indi gec saatdır. Axşamdır, insanlar günü bitirib yatmağa hazırlaşırlar. Və bu biraz da keçəndən sonra lap gec olacaq. Amma bütün hallarda mən sizə minnətdaram ki, dəvət eləmişsiniz və özüm də böyük məmnuniyyətlə gəlmişəm. Ona görə ki, Azərbaycan məsələsi, vətən məsələsi bu güneyindən, kuzeyindən asılı olmayaraq bizim qəlbimiz, canımız, yəni hər şeydən mühüm olan işimiz, heysiyyatımız və şərəfimizdir. Ona görə burada gecdir, tezdir məsələsi yoxdur. Bir daha mən sizi şəxsən salamlayıram, Günas TV-nin bütün seyircilərini salamlayıram və bütün dünya Azərbaycanlılarını, 50 milyonluq Azərbaycan türkünü, xalqımızı salamlayıram. Əlbəttə, nə müddətdir biz tamaşa eləyirik, seyir eləyirik vəziyyəti, Urmugölünün ətrafında olan, baş verən hadisələri və müəyyən qədər özümüz də təşkilatlar olaraq bəyanatlar səsləndiririk, tədbirlər keçiririk bununla bağlı Quzeydə. Amma bütün hallarda sizin sualınızı ilkin olaraq cavablandırım ki, necə görünür bu proses? Mən bunu bir yeni mərhələ, Quzey Azərbaycan Milli Azadlıq Hərəkatının bir yeni mərhələsi kimi görürəm. Ona görə ki, biz Quzey Azərbaycan olaraq İstiqlal ərəfəsində müstəqilliyimizi əldə etdiyimiz dönəmdə müəyyən mərhələlər yaşamışıq. Müəyyən mərhələlərdən keçmişik, müəyyən dalğalar, gah səngimələr, gah şahə qalxmalar və bu kimi hadisələr baş verib. Sözsüz ki, o hadisələr gözümüzün qarşısındadır və müəyyən təcrübəmiz, praktikamız var. Bu baxımdan biz çox diqqətlə izləyirik və eyni zamanda müqayisə edirik, eyni zamanda təhlil edirik vəziyyəti. Və bu təhlillər göstərir ki, həqiqətən Güney Azərbaycan Milli Azadlıq Hərəkatı çox yeni bir mərhələyə girib və bu yeni mərhələnin ən cəzbedici tərəfi
dünya xalqlarına, dünya ictimaiyyətinə, beynəlxalq təşkilatlarını bu təşkilatların diqqətini güneydə baş verən hadisələrə cəlb edilməsidir. Düşünürəm ki, bu çox mühüm bir mərhələdir və soydaşlarımız bu yöndə çox ciddi bir iş aparırlar və bu işlər davam etməlidir, bu işlər daha da dərinliklərə getməlidir və beynəlxalq təşkilatlar, dünya ictimaiyyəti ümumiyyətlə bölünmüş Azərbaycan və İran tərkibində İran adlanan ölkənin və Fars rejiminin baskısı altında ədalətsizcəsinə yürüdülən bir məkanın dərdini bilməlidir. Bunu biz dünyaya çatdırmalıyıq və bu barədə susmadan, dayanmadan danışmalıyıq. Baxın, Cavad bəy, sizin sualınızın cavabını bununla yekunlaşdırıram ki, bu mərhələdə yəni Azərbaycanın, Qüdsəy Azərbaycanın Milli Azadlıq Hərəkatının bu mərhələsi dünyanın diqqətini cəlb eləməklə çox əhəmiyyətlidir. Bəli. Yəni bu, Mervan xanım, dünyanın diqqət doğrudur. Yəni bu saat dünyanın bir çox aparıcı radio, televizyonları, media və s. Urumgölü yazdılar, dedilər, hala da davam etməkdədir. Amma ümumilikdə bu nə deməkdir? Yəni bu nə verir? Bizə nə verir? Bunun anlamı nədir? Bunun bu sonrakı yəni proseslər nədən ibarət olmalıdır? Bilirsiniz Cavad bəy, sonrakı proseslər hətta ola bilər ki, bizim istəyimiz cən olmasın. Yəni könlümüz cən olmasın. Məsələ bundadır ki, bayaq siz də bəzi fikirlər dediniz İran dövlət başçısından ki, o Allaha dua eləyək kimi ifadələr işlədib. Məsələ ondadır ki, Urmu gölünün qurudulması və quruması və bir daha təkrar edirəm, eyni zamanda qurudulması. Bu uzun müddətli bir prosesdir. Baxın, mənim oxuduğum rəqəmlərə görə Urmu gölünə 21 çay axır. Deməli, bu çayların üzərində 35 su elektrik stansiyası vardı. Tikilib fəaliyyət göstərir bu stansiyalar. Və daha 10 su elektrik stansiyası da tikilməkdədir. Amma siz bir maraqlı rəqəm dediniz, yəni 80-ə yaxın sədd var. Bəli. Urmu gölünə gələn çayların qarşısını alan. Bu 80-ə yaxın dediyiniz sədd bir gündə, 5 gündə, 80 gündə görülən bir iş deyil. Bu su elektrik stansiyalarının tikilməsi nə deməkdir? O deməkdir ki, suyun qarşısı alınacaq. Suyun qarşısı kəsiləcək. Və nəticə nədir? Onun mənbəyi, mənsəbi çayın quruyacaq. Bunu bu tikililəri başlayanda, bu işlər görüləndə uzun illər əvvəllər artıq bunu bilirdilər. Bunu alimlər də, tədqiqatçılar da yəqin ki, hökumətə bir hesabat vermişdilər. Və bunun nəticələri nə ola bilər? Deyildiyi kimi, yenə mən bunu mətbuatdan oxuyuram ki, 10 milyon, 15 milyon insan o ərazidən köçüb gedə bilər. Dərbədər düşə bilər, pərakəndə düşə bilər. Azərbaycan ərazisi olmayan əyalətlərə getmək zorunda qalar. Və bununla nə olar? Azərbaycan əraziləri seyrəkləşər, insanların bir arada olmağının qarşısı alınar. Baxın, bu artıq təbii hadisə deyil, bu artıq təbii fəlakət deyil, bu siyasətdir. Bu, Tehran rejiminin Azərbaycana yönəlik qara siyasətidir. Hər kəsə azərbaycanlı olan və olmayan, ümumiyyətlə hər bir vətəndaşa biraz İranın içərisində baş verən hadisələri tədqiq edən, öyrənən, müşahidə edən hər bir insana bəllidir ki, və heç sir deyil, çox açıq-aşkar bəllidir ki, İranın Tehran rejiminin Azərbaycana xüsusi özəl və xüsusilə pis bir münasibəti var. Xüsusilə
Sevmemek yani çok yumuşak sözdü. Tamamıyla bile düşmen münasibeti var, istismarçı münasibeti var. Çok mühim meselelerde yani insanlara Allah'ın bile verdiği hakkı, ana dilinde danışmak hakkını, ana dilinde tahsil hakkını elinden almakla yani münasibeti bellidir bu rejimin. Ve tesevvür edin ki böyle bir rejim bu siyasetini yerine getirmekle tabii ki Azerbaycan torpaqlarını hedefinde Azerbaycan torpaqlarını boşaltmaqdır. Azerbaycan'ın ərazisinə, Azerbaycan torpaqlarına ekoloji zərər verməkdir. Təkcə özdə bu yenə bunu tədqiqatçılar deyir. Təkcə bu fəlakət Urmu gölünün ətrafında yaşanmayacaq. Daha geniş dairələrə yayılacaq. Türkiyə ərazisinə yayılır və digər ərazilərə yayılır. Məsələ ondadır ki, düşünürəm ki, bu haqsız və eyni zamanda məqsədli olaraq dövlətin Tehran rejiminin gördüyü bir işdi. Və qətiyyən düşünmürəm ki, bu vəziyyətdə, yəni insanlar artıq bunu bilir, ekologlar hay-küy salıb, dünya ictimaiyyəti sözünü deyir, etirazlar səslənir və Tehran rejimi geri çəkiləcək. Düşünmürəm geri çəkiləcək. Niyə belə düşünmürəm? Çünki geri çəkilmək bir mədəniyyətdir, siyasi mədəniyyətdir. Əgər bir hakimiyyət biləndə ki, Avropa ölkələrinin təcrübələrinə, demokratik ölkələrin təcrübələrinə nəzər salaq, hökumət biləndə ki, onun bu iqtisadi siyasəti pis nəticə verib və yaxud insanları, vətəndaşı narazı salıb, onda tədbirlər görür və geri çəkilir. Biz Tehran rejiminin fəaliyyətində belə bir şey görməmişik. Çünki birincisi, bu rejimin siyasi mədəniyyəti yoxdur. İkincisi də ki, yəni bir işi ki məqsədli görüb və nəticəsini qabaqçadan görürdü. Qabaqçadan bilirdi ki, nələr olacaq, nələr baş verəcək. Onda təbii ki, o belə asanlıqla geri çəkilməyəcək. Urmu gölü fəlakətini yaşayır, yaşamaqdadır. Bu bizim bir vaxtlar Qarabağ ərazisində bizim meşələrin doğranmasına, kəsilməsinə, Topxana meşəsinin başına gətirilən hadisələrə və Azərbaycanda böyük etirazların başlanmasını xatırladır mənə. Amma bütün hallarda eyni zamanda düşünürəm ki, bu İranda olan necə deyim, insan haqlarının pozulmasına, cəmiyyətin sayılmamasına, Azərbaycan düşmənçiliyinə, torpağa, suya, gölə, təbiətə olan rejimin düşmənçiliyini bütün dünyaya çatdırmaq üçün çox ciddi bir vasitədir. Heç dayanmadan, heç usanmadan bu təbliğatı çatdırmaq, bütün dünyaya yaymaq demək lazımdır. Çünki bu təbii fəlakət həqiqətən çox ciddi krizlərə gətirib çıxara bilər. Mərbah xanım, qara siyasət dediniz. Yəni, İran rejiminin Azərbaycanlara qarşı qara siyasəti yürütməsi. Bəs bunu necə neytrallaşdırmaq olar? Bunun qarşısında necə dayanmaq olar? Bunun qarşısında dayanmağın bütün tarixdən, bütün necə deyim, daşdan keçmiş bir təcrübəsi var. Bütün xalqların tarixində belə olub. Yəni, imperiyalar zaman-zaman bilirsiniz ki, xalqları çox əzib və eyni zamanda bəzən demokratik olmayan rejimlər, avtoritar rejimlər, despotik rejimlər, ərəb ölkələri, dünənə qədər olan ərəb rejimlərini görürdük. Yəni, öz xalqına qarşı qara siyasət yürüdüblər. Bunun qarşısında durmağın siz də gözəl bilirsiniz, bizi dinləyənlər, baxanlar da çox gözəl bilir ki, yeganə vasitə deyim buna, yeganə vasitə milli müqavimətdir. Milli müqavimət olmalıdır. Birinci, insanların şuuru, etiraz və mövcud vəziyyətə, mövcud ədalətsizliyə, mövcud hadisələrə, yəni ədalətsiz hadisələrə etirazla yüklənməlidir, hazır olmalıdır bu etiraza.
İkinci, bu etiraz təşkilatlanmış halda ortada olmalıdır. Bir daha təkrar edirəm ki, sizin də gözəl bildiyimiz hər bir tamaşaçımızın, hər bir Azərbaycanlının və hər bir insanın, bəşər övladının gözəl bildiyi bir məsələdir. Çünki dünyada nə qədər demokratik ölkə var ki, məsələn, biz o Türkiyədən başlamış, biz Türkiyə, bizim münasibimizə baxanda əlbəttə demokratik bir ölkədir. Və üzü qərb dediyimiz ölkələr, üzü Avropa, Amerika kimi ölkələrdə, yəni vətəndaş, cəmiyyət yalnız bu müqavimətdən keçərək, bu müqavimətlə, bu dirənişlə öz istəyini əldə etmişdi. Bizim bir trenerimiz var idi. Deməli, Hollandiyada müdafiə naziri olmuş, müdafiə nazirinin mavini olmuş bir general idi. Bizə Bakıya gəlmişdi və biz təlimlər alırdıq ondan. O, çox maraqlı bir söz işlətdi Cavad bəy. Dedi ki, vicdanlı, təsəvvür edin, bunu Hollandiya vətəndaşı və bir general deyir. Dedi ki, vicdanlı hakimiyyətlər olmur. Cəmiyyət nə qədər bacarırsa, o qədər onu vicdana gətirir. Maraqlı. Yəni, bəşərin belə bir təcrübəsi var o demokratik ölkələrin. Onlar hakimiyyətlərini, hökumətlərini vicdana gətiriblər. Vicdanlı olmağa məcbur eləyiblər. Bizim də bugün görevimiz budur. Biz bizi idarə edən adamları vicdana gətirməliyik. Vicdana gətirə bilməsək onları, artıq bunun başqa, artıq ona tabi olmamaq, müqavimət göstərmək və bir daha deyirəm ki, o müqavimətin təşkilatlanması. Müqavimətin təşkilatlanması çox mühümdür. Mən bir məsələni xüsusi qeyd eləmək istəyirəm ki, bilirsiniz, insan psixologiyasında bir hədd var, canın boğaza yığılması. Güneydə mənə elə gəlir ki, insanlar bu həddi yaşayırlar artıq. Canları boğazına yığılıb. Yəni, bir 30 milyonluq bir xalqın məktəbini verməzsən, haqqını tapdalayarsan, söz azadlığını əlindən alarsan, qazetini bağlayarsan, jurnalını bağlayarsan, televiziyasının radiosunu verməzsən, 5 nəfər bir evdə yığışıb danışanda onları həbs edərsən, gölünü bu vəziyyətə salarsan, torpağını bu vəziyyətə salarsan, işsizlikdən boğarsan, nə bilim, hər şeydən bu canını boğazına yığarsansa, bunun sonu etirazdır və dağılmadır. Biz bütün bu şeyləri Ərəb inqilablarında gördük. Təsəvvür edin, 40 il insanlar sustu və biz hər birimiz ki, bu Ərəblər necə yatışıblar, bu nə vəziyyətdir, amma demə o səbir kasası dolurmuş. Və səbir kasası dolurmuş, insanların canının boğazına yığılması bir həddi gəlib çıxır. O olmalıymış ki, nəhayət insanlar təşkilatlanmış şəkildə ayağa qalxsınlar. Düşünürəm ki, Güney Azərbaycanda Tehran rejiminin məhz Azərbaycana yönəlik, Azərbaycan insanına, Azərbaycan türkünə yönəlik qara siyasəti, qərəzli siyasəti onun canını boğazına yığıbdır. Yəni, son həddi. Bu qədər də olmaz. Ona görə də bundan sonrası yalnız soydaşımızın əlindədir və mən əminəm ki, insanın gücünün yetmədiyi heç nə yoxdur. Birlikdə olan, vəhdət içində olan insanın gücünün həll etmədiyi, yıxmadığı, dağıtmadığı heç bir rejim yoxdur. İran rejimi istər-istəməz özü-özünü dağıtmağa aparır. İstər-istəməz özü-özünü, necə deyim, başını divara vurmağa doğru aparır. Çünki bu qədər ədalətsizlik olmaz, bu qədər ədalətsiz idarə etmə olmaz və bu qədər insan haqlarını pozmaq olmaz. Allahın insana verdiyi haqları təsəvvür edin ki, darmadağın eləmək, ayaqlar altına almaq, təkcə insanla kifayətlənməmək, onun ayağının altındakı torpağı da məhv etmək, onun bəhrələndiyi, neymətindən qıdalandığı, nə bilim, balığını tutduğu, quşunu ov eləyib yediyi, yəni Allahın verdiyi bu neymətləri də onun əlindən almaq üçün hər cür siyasət, çirkin siyasət yürütmək. Məncə artıq bu psixoloji cəhətdən də güneyli soydaşımızın canı həqiqətən boğazına yığılıb.
Merhaba hanım, siz herhalde Sovyetler Birliği'nin dağılması prosesinin içinde olmuşsunuz. Kifayet kadar yani tecrübeniz var, o milli hərəkatın içinde olan şəxslərdən birisiniz. Maraqlıdır ki, adətən, ben bunu deyim ki, Yunas TV vasitəsilə təxminən 3 həftə ardıcıl milləti Urumgölünün quruması ilə bağlı sadəcə mitingə dəvət elədilər, millət çıxdı. Urmiyada, Təbriz bir neçə şəhərlərdə tutulanlar oldu, döyülənlər oldu, deyilənə görə hətta şəhid olanlar var, hələlik yəni ortada bir fakt yoxdur. Bu sadəcə bir çağırış idi, yəni bir etiraz mitingi idi. Hələlik yəni Güney Azərbaycanda qurtuluş yəni mitinginə çağırış falan olmayıb. Yəni Milli Azadlıq Hərəkatı tərəfindən, təşkilatlar tərəfindən və s. Yəni çün adətən belə olanda məsələn, əvvəlcədən, öncədən planlar tökülür, ciddi bir təşkilat yaranır, ordunun içinə adam yerləşdirilir, padqanlara adam yerləşdirilir, ittilaat məmurlarının içinə adamlar yerləşdirilir, millət xiyabana çıxanda, küçüyə çıxanda silahlıların qabağında yəni özünü qoruya biləcək dərəcədə vasitələrdən istifadə edir. İndi bu silah da ola bilər, yəni soyuq da silah, isti silah və s. Yəni, Güney Azərbaycanda hələlik bu mərhəliyə çatmıyor, belə bir mərhələ yoxdur. Bu sadəcə mədəni bir formada bir tələblərdir, rejimdən yəni tələb olunur. Mən bunu ona görə deyirəm ki, bəziləri hesab edirlər ki, buyurun, yəni sizin enerjiniz bu idi, qüvvəz bu idi, çağırdınız, dəvət elədiniz, bir iddə qurub, minlərlə insanlar gəldilər, qorxdular, qaçdılar, tutuldular, nə bilim, döyüldülər, bir iddə geri çəkildi falan. Yəni, onlar yanılırlar əslində, çünki qurtuluş yəni, məsələsində bir çağırışı falan yoxdur. İnqilab üçün, yəni o zaman olur ki, rejim devirirsən, bütün millət ayaqda qalır, eyni, məsələ, Şah zaman devri kimi və yaxud Sovyetlər Birliyinin dağılmasında Azərbaycanın, yəni Bakıdakı azadlıq meydanında milyonlarla insanların yürüş etməsi, Sovyet, nə bilim, tanklarda millətin üzərinə o cür ateşlər açması və s. Yəni bunlar bir mərhələ mərhələdir. Mərhələdir ki, gəlir, yetişir, o mərhələyə çatır. İndi sizcə, ümumilikdə, Güney Azərbaycan Milli Azadlıq Hərəkatında bu istiqamətdə görüləsi işlər necə olmalıdır? Onun məqamı çatıb mı? Artıq yavaş-yavaş ciddi yana daxildə bir təşkilatlar əmələ gəlsin, yaransın. Yoxsa elə bu cür çağırışlarla pərakəndə bir şəkildə hala davam etməlidir. Yəni, məqsədim budur ki, hərəkatın indiki durumu, durumunu necə qiymətləndirirsiniz? Hansı mərhələdədir? Nəyə, nə çatışır, çatışmır və yaxud nələr daha qabarıq görünür? Sizin fikrinizi öyrənmək istərdik bu vaxtda. Bilirsiniz, dünya xalqlarının əksəriyyəti Milli Azadlıq Hərəkatını yaşayıblar və xüsusilə demokratik ölkələrdə, bugün demokratik saydığımız ölkələrdə, qərb ölkələrində bu proseslər uzun illər davam edib və insanların böyük təcrübəsi var, tarixin böyük təcrübəsi var. Məsələ ondadır ki, müşahidə olunan bir əsas cizgi var bu milli azadlıq hərəkatlarında. Heç zaman bir hadisə o biri hadisəni təkrarlamır. Bir dövrdə, hətta eyni xalqın tarixində bugün olan hadisə ilə tutaq ki, azadlıq çağırışları və s. 10 il əvvəl olan hadisənin etapları, mərhələləri çox fərqli olur və yaxud 10 il sonra olacaq hadisələr çox fərqli olur. Yəni, sözümün canı nədədir? Əlbəttə, biz Qüzey Azərbaycan olaraq Milli Azadlıq Hərəkatı yaşadıq. Bir istiqlal mübarizəsinə qalxdıq və istiqlalımızı əldə etdik, nə mutlu bizə. Məsələ ondadır ki, bütün siyasi savaşların kökündə sosial çağırışlar dayanır, iqtisadi tələblər dayanır. Adətən belə başlayır. İnsanlar heç vaxt rejim heç vaxt, daha doğrusu cəmiyyət heç vaxt qalxıb ayağa, mən bu rejimi dağıdacam, devirəcəm demir. Yəni, bu milli azadlıq hərəkatlarının içərisindən keçirilən bir qırmızı xəttdir. Adətən nə olur? Adətən
İnsanlar neden narazıdır? İnsanlar onun özgünlük hayatlarından narazıdırlar. Tutaq ki, Urmu Gölü quruyur. Urmu Gölü qurumaqla Azərbaycan insanının başına hansı fəlakətlər gəlir? Və yaxud Azərbaycan insanının təhsilini vermirlər, təhsil hüququ, təhsil haqqını vermirlər ona. Onun məktəbi yoxdur, ana dilində məktəbi yoxdur, qazeti yoxdur, televiziyası yoxdur. Bütün bunlardan bağlı onun tələbləri olur. Bu tələblər, demək olar ki, bəzən belə görsənər ki, bunlar sosial tələblərdir, bunlar iqtisadi tələblərdir, bunlar siyasi deyil. Məsələn, rejimlər biraz arxayın olurlar ki, bu siyasi bir tələb deyil. Və fikirləşirlər ki, bunu bu cür yatırdaram, onu o cür yatırdaram. Hər yerdən bir, necə deyim, bir oğurluq doğurluq keçmək istəyirlər. Amma rejimlərin ən çox deməli xataları harda olur? Onlar sosial psixologiyanı nəzərə almırlar. Nəzərə almırlar ki, bütün bunlar hamısı toplanır. Bütün bunlar hamısı toplanır, insanlar daha necə deyim, öz vəziyyətləri pisləşdikcə yaxşı vəziyyətlər olan tərəflərə daha çox boylanırlar. Məsələn, Qərb ölkələri, Avropa Birliyi ölkələri, demokratik ölkə, dünyanın demokratik toplumuna nəzər salırlar. İnsanlar oradakı kimi azad nəfəs almaq istəyirlər, azad danışmaq istəyirlər, azad yazmaq istəyirlər. Bax, bütün bunlar insan istəkləri və insan istəkləri o qədər, bu o qədər cazibəli bir demokratiya deyilən, ümumiyyətlə insan azadlığı deyilən o qədər cazibəli bir məsələdir ki, bəşər mövcud olandan ona can atmışdır və onun ilkin istəyidir. Ona görə də Güney Azərbaycanda da, məsələn, proseslərin gedişi ilə Güzey Azərbaycanda, məsələn, bizim milli yaşadığımız milli azadlıq hərəkatını müqayisə eləyəndə və eyni zamanda tamam fərqli məsələlərdir, tamam fərqli durumdur, amma eyni zamanda içindən qırmızı xətlə keçən, bir-birinə bənzəyən bir amil var. Məsələn, bu ondan ibarətdir ki, Azərbaycanda da çox böyük o vaxtlar Sovet İttifaqının tərkibində olan Azərbaycanda, Rusiyanın işğalı altında olan Azərbaycanda çox böyük, deməli, sosial narazılıqlar var idi. İşsizlik var idi, haqsızlıq var idi, dil baskıları var idi. Təsəvvür eləyin, bizim yaşadığımız Sovet Azərbaycanında, yəni Sovet İttifaqının işğalı altında olan Azərbaycanda öz türkçəmizdə universitet də var idi, məktəb də var idi. Bunlar hamısı var idi. Amma istənilən bir məmurluğa müraciət eləmək üçün sən ərizəni rusca yazmalıydın. Azərbaycanca yazılan ərizələr qəbul edilmirdi. İstənilən rəsmi idarəyə gedəndə rusca danışmalıydın. Düzdür, bu şəhər əhalisinin müəyyən bir faizi rusca təhsil alırdı, rus dili işlək diliydi, danışıq diliydi. Amma bu, regionlardan gələn insanlar üçün çox ağır bir vəziyyət idi. Onları işə götürmürdülər, onları saymırdılar, ümumiyyətlə rusca bilməmək bir mədəniyyətsizlik idi və s. Bax, belə bir vəziyyətdə insanların narazılığı artır, artır, artır və bayaq dediyim kimi, bu narazılığın üstünə, eyni zamanda bu dəyərlər uğrunda narazılığın üzərinə eyni zamanda sosial narazılıqlar gəlir və bunlar hamısı rejimə yönəlir. Məsələn, bizim ilkin demək mitinglərimizdə ən çox səslənən şüarlar, yəni ilkin nədən başlamışdı? Bu, Topxana meşəsinin ermənilər tərəfindən qırılmasıydı. Əvvəltə siz bilirsiniz ki, Azərbaycanda erməni amili boş və cəfəng bir şeydir. Bunun arxasında yalnız ruslar dayanır, rus işğalı dayanır, rus ekspansiyonizmi dayanır. Ona görə də mən bəzən bunu bu cür yorumluyuram və əlbəttə oponentlərim də var. Bütün bu prosesləri ancaq rusların cızılmış, hazırlanmış Azərbaycan türkünə olan düşmənçilik siyasəti hesab edirəm. Sadəcə erməni maskası ilə, rus üzünə bir erməni maskası taxıb bizim üstümüzə gəldi. Və Topxana meşəsini doğramağa başladılar və bu kimi hadisələr baş verdi, qarşı durmalar baş verdi və bununla bağlı Bakıda mitinglər başladı. Bu mitinglər get-gedə, arada bu mitinglər deyim sizə ki, hətta səngididir.
səngidi də. Məsələn, rejimin gücü çatırdı ki, bəzən bir aylıq, iki aylıq mübarizənin qızışdığı dönəmdən sonra özünü toparlayıb tamamilə boğurdu mübarizəni. Məsələn, 20 yanvar hadisələri bilirsiniz, həmin məsələdir. 20 yanvarda tanklarla Rus işğalçıları bizim üstümüzə gəldilər və nə qədər günahsız insanları qanına boyadılar, eyni zamanda Bakını bütövlükdə qanına boyadılar. Amma nəticə nə oldu? Təsəvvür edin ki, 20 ildən sonra mən bunu çox maraqla izlədim, oxudum və yaydım, dostlarıma da dedim, çox istədiyim, arzuladığım bir fikir idi. Məşhur politoloq Amerikalı Paul Goebel haqqında bilirsiniz yəqin ki. Onun bir deməli məqaləsi çıxdı. O məqalədən təqribən belə fikirlər var idi ki, 1990-cı ildə Sovetlər Birliyi Bakıda öldü. Təsəvvür edirsinizmi? Sovetlər Birliyi, bunu Paul Goebel deyirdi ki, Sovetlər Birliyi Bakıda öldü. Mən bu barədə deməli qəribə də olsa dəfələrlə yazmışdım. Dəfələrlə yazmışdım. Bu mənim düşüncəm idi və belə öz düşüncəmi belə məşhur bir adamın, məşhur bir siyasət şünasının, siyasət bilicisinin və regionu bilən bir adamın dilindən, qələmindən çıxması mənim üçün son dərəcə maraqlıydı. O qeyd edirdi ki, dünya demək siyasət şünasları diqqəti Sovetlər Birliyinin dağılması ilə bağlı daha çox diqqəti Macaristan məsələsinə yönəltdilər, Çexoslovakiya məsələsinə yönəltdilər və digər hadisələrə, Polşa hadisələrinə yönəltdilər. Amma onlar bir məsələni müşahidə eləmədilər, daha doğrusu bunun üstündən sükutla keçdilər. Bu, 20 yanvar hadisəsi idi. 20 yanvar hadisəsi ilə Sovetlər Birliyi Bakıda öldü. Bilirsiniz, bu 20 ildən sonra deyim sizə, Cavad bəy, belə təhlil oluna bilər. Amma 20 yanvar hadisəsindən biz Bakı cəmaatı, Azərbaycan xalqı, xalq cəbhəsi olaraq çox böyük faciə içində çıxmışdıq. Çox böyük sarsıntı içində çıxmışdıq. Biz əzilmişdik. Demək olar ki, həmin inqilabı, əgər o inqilabı hərəkatın bir dalğasıydısa, 89-cu ilin sonlarında baş verən dönəm, həmin dalğa amansızcasına yatırılmışdı. Yəni, biz heç bilmirdik ki, bundan sonra bizim bir daha gücümüz olacaq mı dikələk, ayağa qalxaq? Bir daha gücümüz olacaq mı xalqın qarşısında dayanıb, ona söz deyək, onun mübarizəyə səsləyək? Bunlar hamısı suallar idi bizim üçün. Çox böyük sarsıntı yaşamışdıq, biz əzilmişdik, Sovet tankları, Rus tankları bizi əzmişdi. Amma zaman keçdi, yəni insan psixologiyası, cəmiyyətin psixologiyası proqnoz edilməsi mümkün deyil, proqnoz olunmur. O, yəni müəyyən səbəb, əlbəttə bunun ciddi səbəbləri var, mən demirəm bu səbəbsizdir, çox ciddi səbəblər içindən o 70 il canı boğazına yığılmaq səbəbi ucubatından Azərbaycan xalqı özündə bir daha ayağa qalxmaq üçün, bir daha ayağa qalxmaq üçün güc tapdı. Və təsəvvür edin, bu hadisədən, 20 yanvar hadisədən sonra Azərbaycanda demək neçə milyon insan var idisə, tutaq ki, o dövrdə biz hesab edək ki, 5-6 milyon əhalimiz var idi. Təsəvvür edin ki, onların hər biri kəsin olaraq bu cür düşündülər ki, Kreml, Moskva bizim qatilimizdir. Onlar, yəni biz xalq olaraq qatilimizi gördük. Qatilimizi tanıdıq. Başqa cür insanlara bəzən anlatmaq olmur. Məsələn, biz yazarlar bəzən, nə bilim, bütün ömrümüzü sərf edirik, yazırıq, izah edirik, danışırıq, təbliğat aparırıq. Bəzən görürsünüz ki, cəmiyyətin az qismindən, müəyyən bir faizinə nəsə izah edə bilmirik. Amma bir gecə, 19 yanvardan 20 yanvara keçən gecədə Rus tanklarının Bakıya girməsi və indi ekranda mən də baxıram, gördüyünüz bu insanları, bu müqavimət göstərən vətəndaşlarımızı qətl eləməsi, baxın, bu maşınların içərisində
əksəriyyəti günahsız insanlar idilər və yol keçirdilər. Təsəvvür edin, mənim tanıdığım insanlar var və o adamlar haqqında, hər bir haqqında ayrıca ayrı-ayrı yazılıb. Evdə pəncərədən boylanan 70 yaşlı qadın güllələnib. Günahsız uşaqlar, pəncə evdə nə qədər insana bilirsiniz nə edirdilər? Deməli, silahı, baxın, silahı binalara tuşlayıb, pəncərələrə atırdılar. Kimə dəydi, dəydi, kim öldü, öldü. Bu hadisənin nəticəsi nə oldu? Sözümün canı nədir? Hadisənin nəticəsi o oldu ki, Azərbaycan vətəndaşı qatilini tanıdı. Bu çox önəmlidir. Bu çox önəmlidir. Mən bir şeyi müşahidə eləməyə çalışıram. Yəni, bunu tam da müşahidə eləmək imkanlarım məhduddur. Amma mən müşahidə eləməyə çalışıram ki, görəsən, Güney Azərbaycanda yəni 30 milyonu əhatə eləyən soydaşlarımızın o çevrədə, o cəmiyyətdə nə qədər insan öz düşmənini tanıyır? Nə qədər insan öz barmağını uzada bilər ki, baxın, mənim rifahımın, mənim tərəqqimin, mənim demokratiyamın, mənim azadlığımın düşməni Tehran rejimidir. Baxın, bu faiz çox önəmlidir. 20 yanvar hadisəsi Azərbaycan xalqında bu faizi artırdı. Mən deyə bilmərəm bu 100 faiz idi, amma bu faiz ən azı 50-ni keçdi. Hətta bugün deyə bilərəm ki, 70 faizi də keçdi. Və bundan sonra artıq Azərbaycanın müstəqillik taleyi, istiqlal taleyi həll olundu. Bu bir dirçəliş günü idi. Qara yanvar, bəli, qara yanvar 1990-cı il. Bizim göz yaşlarımız axırdı. Biz ellikcə məyus idik, fəlakət içində idik. Bir daha təkrar edirəm, əzilmiş, sarsılmış, məhv olmuş halda idik. Amma eyni zamanda bizim xəbərimiz yox idi ki, bu bizim dirçəliş günümüz idi. Biz bu qədər, bu cür, necə deyim, sinəmizi açıb tankların qarşısına getməklə əslində vətənimizin azadlığını təmin etmiş vəziyyətdə idik. Allah bizim o 20 yanvar şəhidlərimizi və ümumiyyətlə Azərbaycan istiqlalı uğrunda, son istiqlaldan danışıram və Qarabağ uğrunda savaşan 20 min, 30 min, 25-30 min arasında deyirlər indi tədqiqatçılar, şəhid verdik. Allah onların hamısının ruhunu şad eləsin, çünki onlar milli müstəqilliyimizin əldə olunmasında bir nömrəli mühüm xidmət elədilər. O mühüm xidməti ondan ibarət idi ki, hər birimiz üçün ən qiymətli, ən dəyərli olan bizim həyatımızdır. Onlar ən qiymətli və ən dəyərli olanlarını vətən və azadlıq uğrunda verdilər. Bunun nəticəsində də biz müstəqil olduq. Baxın, mən Cavad bəy, məsələni bu Güzeyin müstəqillik dövründən bəzi məqamlarını danışmaqla, eyni zamanda Güneyin müstəqillik dövrünün, müstəqilliyə gedən dövrün, mən bunu xüsusi vurğulamaq istəyirəm ki, bu proseslər, Güneydə baş verən bu proseslər Güney Azərbaycanın müstəqilliyinə gedən bir yolun mərhələləridir. Buna əminəm. Bu istiqlala adım kimi əminəm. Yəni, o mərhələlərdə sözümün canı odur ki, çox hadisələr olacaq, enişlər olacaq, yoxuşlar olacaq, proqnoz edə bilməyəcəyimiz çox şeylər olacaq, amma istiqlal, müstəqillik olacaq. Mən sadəcə sizin o sualınıza yardımcı olmaq istərdim ki, dediniz indi Güney Azərbaycanda bu baş verənlər nə dərəcədə öz düşmənini yəni tanıtdıra bilib. Mən tam əminliklə deyə bilərəm ki, Azərbaycanın güneyində orada yaşayan bizim soydaşlarımız düşmənlərini çox yaxşı tanıyırlar. Yəni, seçiblər düzgün, yəni istiqamətə. Çünki yaşıl hərəkatında da biz bunları gördük. Gördük ki, yaşıl hərəkatının istəyi nədən ibarət idi və Azərbaycan bunlara yox dedi. Yəni, bunların bütün hərəkətlərini demiyorlar ki, sual altına hətta apardılar, suallar qoydular ortalığa, bu. Siz, biz filan tarixdə, filan yerdə ayağa qalxdıq, niyə həmkarçılıq eləmədiniz, hanı sizin filan məsələlər üzrə bəyanatınız və s. Yəni, bu, təbii ki, bütün yəni, zümrələrdə, bütün təbəqələrdə, hər təbəqənin bir qaymaqları var. Yəni, loru dildə desək, onun ziyalıları, baş bilənləri filan. Amma Güney Azərbaycan məsələsində mən deyə bilərdim ki, artıq bu məsələ
bir qədər daha da geniş anlamda yayılmaqdadır. Nə üçün? Məsələ, təsəvvür edin, mitinglərdə lazımı qədər insanlar özünü göstərə bilmir. Yəni, küçələrə çıxa bilmirlər. Yəni, o mənada ki, yəni, bütün insanlar bu bir dəfə təkcə milyonu, yəni hərəkət 85-ci ildə, yəni 1385-ci ildə, səhv etmirəsə 2006-cı il idi, baş verdi və o sübut elədi ki, yəni millət bütün varlığı ilə, gücü ilə, özə hər bir şəhərlərdə, təkcə Təbrizdə, Urmiyada yox, bütün regionlarda sizin də xəbəriniz var. Ayağa qalxdılar və Tehran rejiminə qarşı öz xəbərdarlıqlarını verdilər. Bu da bir nümunədir, yəni bir sübutdur ki, artıq millət öz düşmənlərini tanıyır. Məsələ, Urmiyada, Təbrizdə düzdür, etirazlar oldu. Bir küçə həftə bundan qabaq ciddi etirazlar oldu. Onlar əsl yəni igidlər, əsl qəhrəmanlar, əsl öz mahiyyətini bilən, öz kimliyini tanıyan şəxslərdən şəxslər idilər, gənclər və içində elə təbii ki, yəni xanım da var idi, orta yaş insanlar da tapmaq olardı və həbs olunanların içində bu da var. Bu gün elə Abbas Lisani həbsi bunun sübutudur. Amma baxın görün, icazə veriləndə, şərait yaradılanda görürüz nə qədər insanlar küçələrə tökülür. Məsələn, Qurd dərəsi dediyimiz Səhənd stadiumu yüz minlərlə yeri gələndə insan hatta yüz mini keçir və stadiumun kənarında filmlər var, sübutlar var. Kənarında gəlirlər və orada milli şuarlar səsləndirirlər. Ora gedənlərin, mən demirəm, yəni futbola da baxırlar və eyni zamanda bunların əsas istəkləri milli məsələlərdir. Kimlikdir, məktəbdir, nə bilim, iqtisadi problemlərdir, bu ayrı seçkilərdir və s. Yəni bu sübut eləyir ki, Güney Azərbaycan həqiqətən də artıq yəni öz xətlərini çəkiblər və göstərirlər siz xəttin o üzündəsiz, biz xəttin bu üzündə. Bakı, Təbriz, Ankara, biz hara, farslar hara. Yəni bu şuar demək olar ki, Azərbaycanın ümumilikdə mövqeyini, nəinki təkcə Güney Azərbaycanı əhatə eləsin, yox. Bunun anlamı var. Bakı, Təbriz, Ankara, yəni sırf burada eyni zamanda turancılıq yəni şuarlar da var, qardaşlıq yəni şuarlar da var. Və yaxud Azərbaycan bizimdir, Əfqanistan sizindir. Yəni bu daha necə bu, hansı dildə bunlar bunu deyə bilərlər ki? Bu tamamilə yəni 100-100 bir oyanış, bir qalxınma var Güney Azərbaycanda. Amma dediyimiz kimi, bu hərəkət olanda rejimin qəddarlığını çün bilirlər, bilirlər ki, namərd rejimdir, bilirlər ki, Kəhrizdəki zindanında öz adamlarına bunları təcavüz eləyib öldürdülər. Yəni, bütün bunları bilirlər. Bəzi yəni, ehtiyatlar var. Ona görə məsələ bir qədər kütləviləşmir. Eyni zamanda bir təşkilat, yəni daxildəki bir təşkilat yoxsulluğu və həmçinin bir rəhbəriyyət təbii ki, lazımdır. Başa düşürsünüz. Mən istərdim ki, sözün yəni, bu ərəfədə mümkün olsa bu rəhbəriyyət məsələsinə, bu təşkilatçılıq məsələsinə nə dərəcədə hal-hazırda bunun zamanı çatıbmı, zərurudurmu, yəni daxildə ciddi bir təşkilat yaransın, bunu orqaniza etsin bu hərəkətlər, bu mitingləri ayrı-ayrı müxtəlif şəhərlərdə və yaxud məsələ bu qardılar, bu özəl bu timlər ki, Tehrandan göndərdilər, gəldi Urmiyada, o vəziyyəti yaratdı, onların qabağında hansı necə reaksiyalar verməlidirlər, onun üçün ehtiyac varmı bu durumda, yoxsa elə vaxt hələ zamanı deyil, elə öz axarı ilə getməlidir. Yəni, sizin o Sovetlər Birliyindəki təcrübəyə, yəni əsasən o, ona görə mən deyirəm ki, maraqlıdır sizin də fikriniz bu vaxtda. Buyurun. Cavad bəy, ilk növbədə onu deyim ki, bu məni çox məmnun edir. Əlbəttə, bizim məlumatlarımız bildiyiniz kimi yalnız mətbuatdandır, internetdən və s. Amma bu mətbuatda görünən bütün cəmiyyəti ehtiva eləmir bildiyimiz kimi. Narazılıq yəni 10%-dir, 20%-dir, 70%-dir, nə qədərdir? Bu faizlər son dərəcə mühüm məsələdir. Çünki mənim düşüncəmə görə problemi faizlər həll eləyəcək. Siz belə deyirsiniz ki, yəni artıq yəni bir etiraz duyğusu, bir düşməni tanıma, məsələn bizdə baş verən biz 20 yanvarda qatilimizi tanıdıq. Bax, elə bir düşməni tanıma prosesi artıq cəmiyyətin bütün zümrələrinə və bütün dərinliklərə getməkdədir.
və insanların düşüncəsi bir vəhdət halına gəlməkdədir. Bu çox mühüm, son dərəcə mühüm, son dərəcə əhəmiyyətli olan həmin bu birliyə, vəhdətə, şuur və düşüncə eyniyyətinə gəlib çıxmaqdır, cəmiyyətin gəlməsidir. Bundan sonraki dövrdə ikinci və eyni dərəcədə əhəmiyyətli məsələ təşkilatlanmadı. Baxın, mən sizin də çox yaxından təqib etdiyiniz və bildiyiniz eyni zamanda təbii ki, tamaşaçılarımızın da məlumatlı olduğu 1988-ci illərdən başlayan Azərbaycan Milli Azadlıq Hərəkatından bəzi nümunələr demək istəyirəm. Bizim baxtımız nədə gətirdi? Bizim baxtımız Əbülfəz Elçibəy kimi bir liderin olmağında gətirdi. Bu bizim şansımız idi. Nə bilim, bu bir deyərdim ki, Allahın lütfü idi bizə. Əbülfəz Elçibəy ümumiyyətlə, siz çox yaxşı tanıyırsınız və bilirsiniz, sizə bunu deməyin yox, ümumiyyətlə demək istəyirəm ki, strateji düşüncəli bir insan idi. O bilirdi təşkilatlanma nə deməkdir və təşkilatlanma nə şəkildə olmalıdır və təşkilatlanma nəyə qadir idi. O, bu işin nəzəriyyəsini bilirdi. O bir usta idi. Bu işin, təşkilatlanma işinin böyük ustadı idi. Təsəvvür edin, təşkilatlanma bizdə çox ağır getdi. Bugün uzaqdan 20 ildən sonra baxanda bəlkə nələrsə asan gəlir. Amma son dərəcə ağır getdi. Birinci, təxribatlar çox idi. Rejimin təxribatları. Biz Sovet rejiminin İlə Tehran rejimi qədər bəlkə daha betər qanlı və quduz olmasını çox yaxşı bilirik. Nə oyunlar gəlib bizim başımıza, bizim cəmiyyətimizi necə məhv eləyiblər, təbiətimizi necə məhv eləyiblər, hansı zəhərli zavodları tikməklə Azərbaycan cəmiyyətinin, xalqının gələcəyinə hansı zərərləri vurublar. Bunlar hamısı bir mövzudur, ayrı-ayrı mövzudur və yeri gələrsə biz bunlar haqqında fikirlərimizi deyərik. Amma yəni, sırf təxribatlardan danışıram ki, rejim çox böyük fəsadlar törədirdi təşkilatlanmada. Həbslər, bir-birinin dalıcı həbslər. Təsəvvür edin ki, hər mitingdə deməli məqsədləri var idi ki, belə bir göstəriş verilmişdi, siyasi göstəriş verilmişdi ki, mümkün qədər milli fəalları döyün. Təsəvvür edin, zopalarla hücum edirdilər. Neyinirdilər? Ən çox deməli bu fəalların, bizim milli fəallarımızın başına vururdular, bir də böyrəklərinə vururdular. Nə qədər insanların həyatı məhv oldu? Təsəvvür edin ki, heç nədən, məsələn, böyrəyindən ağır zərbə alıb, biri 3 aydan, 5 aydan sonra yıxıldı, öldü. Başından, bunlar hamısı bizim şəhidlərimizdir. Bizim siyahıda olmayan, adı siyahıya düşməyən, amma Allahın yanında yeri çox ucu olan şəhidlərimizdir. Onların hesabına biz bugün müstəqil olduq. Təsəvvür edin ki, həbslər, qırğınlar, nə bilim, işdən çıxarmalar, ailələrin Milli Azadlıq Hərəkatı yolunda nə qədər ailələr pozuldu? Təsəvvür edin, nə qədər ailələr dağıldı? Qadın Milli İstiqlal mübarizəsinin içindədir, ər buna etiraz edir və yaxud əksinə. Baxın, bu cür nə qədər yollar ayrıldı. Və əsasən demək istədiyim, xalq cəbhəsi mövcud idi və xalqca iki ağır dönəm yaşadı xalq cəbhəsi. Artıq deməli, özündə 80 min adamı birləşdirən bir cəbhə var idi və bu cəbhənin təşkilatları artıq, rayon regional təşkilatları, rayon təşkilatları, hətta kənd, köy təşkilatları yaranmaqdaydı, yaranırdı, bir təşkilatlanma prosesi gedirdi, idarə heyəti var idi və artıq 89-cu ildə xalq cəbhəsinə sədr seçilməli idi. Təsəvvür edin, xalq cəbhəsinə Əbülfəz Elçibəy sədr seçilməsin deyə idarə heyətinin içərisində böyük bir cəbhə açılmışdı. Sanki idarə heyəti qarşı-qarşıya dayanan səngər idi. O dövrdə çox ağır proseslər oldu, çox qarşı durmalar oldu, nələr oldu, nələr keçdi və çox ağır, çətin bir sınaqlardan keçərək Əbülfəz Elçibəyi idarə heyətinin çoxluğu sədr seçə bildi.
yəni demokratik bir yolla, səs çoxluğuyla sədir seçildi Elçi bəy. Təsəvvür eləyin, əgər Əbülfəz Elçi bəy həmin dövrdə sədr olmasaydı, qarşı tərəfin, qarşı fraksiyanın 1 mi, 2 mi, 3 mi, 5 mi səsi artıq olsaydı və onların namizədləri keçsəydi, nə olardı? Mən inanmıram Azərbaycan müstəqilliyinə gəlib çıxardı, çünki müstəqilliyin canı ilkin təşkilatlanmadı. Və bura çox dürüst, çox təmiz, çox strateji düşüncəli bir adam olmalıdır. Bu yerdə ruhu ilə, canı ilə millətin gələcəyini istəyən, dövlətin gələcəyini və müstəqilliyini istəyən, azadlıq istəyən insan durmalıdır. Burada kiçik hisslərlə yaşayan insan ola bilməz. Məsələn, lider heç vaxt düşmənləri ilə hesablaşmaq haqqında düşünə bilməz. Onun bu cür düşünməyə haqqı yoxdur. O, hətta onun şəxsi düşmənlərində milli mənafiyə görə bağışlamalıdır. Və bu bağışlamalıdır dediyimiz də çox asan iş deyil. Bizim lider saydığımız, liderləşən insanlarımızın çoxu görürük ki, bu sınaqdan keçə bilmir və onlar şəxsi mənafilərinə görə bəzən öz gələcəklərində, vətənin gələcəyində, mübarizənin də gələcəyini qurban verirlər. Əbülfəz Elçi bəy 1989-cu ildə təşkilatın sədri seçiləndən sonra, Xalq Cəbhəsinin sədri seçiləndən sonra artıq demək olar ki, Milli Azadlıq Hərəkatının sükanı çox etimadlı, çox inanılan, qəhrəmancasına azadlıq və vətən üçün döyüşən bir adamın bir şəxsiyyətin əlinə keçdi. Baxın, bizim azadlığımızın, deyərdim ki, canı həmin məqamda idi. Əbülfəz Elçi bəyin təşkilata, Xalq Cəbhəsinə sədr seçilməsi. Milli Azadlıq Hərəkatı elə bir şeydir ki, elə bir prosesdir ki, elə bir dalğadır ki, mütləq onun önündə gedən bir təşkilat olmalıdır. Təşkilatsız olmur. Hamını birləşdirə bilməsə də, böyük çoxluğu birləşdirən bir təşkilat olmalıdır. Və bu təşkilatın önündə də elə bir insan durmalıdır ki, onun şəxsi mənafiyi, şəxsi qərəzi olmasın, o öz köhnə problemləri ilə, nə bilim, kinlə, kin küdurətlə, köhnə ədavətlə idarə olunmasın. Onun iradəsi mütləq olaraq şüuruna tabi olsun. O, öz iradəsi ilə deyil, şüurunun, ağlının, məntiqinin hökmü ilə idarə eləsin. İstəklərinin, nə bilim, necə deyim, nəfsinin, qərəzinin, min dənə adı var bu duyğuların, özünüz bilirsiniz. Yəni, bunun idarə etməsində olmasın Əbülfəz Elçi bəy. Belə yüksək bir keyfiyyətə malik olan bir insan idi. Azərbaycanın son 100 ildə böyük şəxsiyyətlərindən, Rəsulzadə kimi böyük şəxsiyyətlərindən biri idi, ikincisi idi deyək. Rəsulzadəni əlbəttə biz istiqlal uğrunda mübarizədə birinci yerdə tuturuq. Təbii ki, bu onun haqqıdır. Və Əbülfəz Elçi bəy Rəsulzadənin ən layiqli davamçısıdır və onun istəklərini yerinə yetirəndir. Təsəvvür edeyim, mən bir məqamı danışmaq istəyirəm. Çox sevdiyim bir məqamdır. Dəfələrlə bu barədə yazmışam. Bilirsiniz ki, 1920-ci ildə Cümhuriyyət təsmillim olmaq zorunda qalanda parlamentin, siz Bakını gözəl tanıyırsınız, Cavad bəy, parlament, yəni indiki əlyazmalar institutu, İsmailiyyənin binasının üstü, deməli, Cümhuriyyətin parlamenti idi. O parlamentin üzərində üç rəngli bayrağımız dalğalanırmış, yəni Cümhuriyyət dövründə. Demək, bolşeviklər gəlir, işğal eləyirlər və bayraq yendirilməlidir, bolşeviklərin bayrağı asılmalıdır. Demək, Məhəmməd Əmin Rəsulzadə xahiş edir ki, bizim bayrağımızı çıxardıb atmayın, mənə icazə verin, mən onu özümü açaram. Məhəmməd Əmin Rəsulzadə bu izni alır və bayrağı öz əli ilə açır. Açarkən orada kiçik bir nitq söylüyür, deyir ki, bu bayraq yerə deyil, Azərbaycan türkünün yanmış ürəklərinə yenir bugün. Və mən əminəm ki, bir gün Azərbaycan gəncliyi həmin bu bayrağı, bu üç rəngli bayrağı, o yanmış Azərbaycan türkünün o yanmış ürəklərindən qaldırıb yenidən bu yüksəkliyə asacaq. Təsəvvür edin,
1991-ci ildə Əbülfəz Elçibəy Azərbaycan bayrağını həmin parlamentin üzərində Rəsulzadənin açdığı o bayrağı həmin parlamentin üzərinə qaldırır. Bu asan məsələ deyildi qətiyyən. Bugün bunu biz bir hekayə kimi danışırıq, fəxr edirik, amma bu bir təhlükə idi, ölüm-dirim təhlükəsi idi. Məsələn, Əbülfəz Elçibəy mənə öz deməli aramızda olan söhbətlərdə belə bir şey danışmışdı. Demişdi ki, mən bir neçə dəfə ölümlə üz-üzə gəlmişim. Onlardan biri də həmin bu günü idi. Demək, ona hətta akademiyada işləyirdi, bilirsiniz, akademiya əl yazmaları institutunda işləyirdi. Ona hətta akademiyanın prezidenti Eldar Salayev, o bugün də sağdı, deyir ki, bəs KGB-dən belə bir xəbər var, sən bugün ora artıq çatıb ki, sən bunu bayrağa asacaqsan və səni vuracaqlar. Neçə yerdən snayperlər var. Bəy danışırdı ki, mən düşündüm ki, məni öldürəcəklər. Amma qərara gəldim ki, eyb yox, mən ölüm. Ölsəm belə, qalsam belə, qalaram nə yaxşı, amma ölərəmsə, bu hər halda böyük bir hadisə olacaq və insanları bir daha ayağa qalxacaq və milli mübarizə uğrunda, azadlıq uğrunda, istiqal uğrunda mübarizə biraz da güclənəcək. Təsəvvür eləyin, düşüncəyə bax. Yəni, bu çox nadir düşüncədir. Çox nadir hallarda insan belə düşünür. Nə qədər böyük, nə qədər azadlıq sevdalısı, nə qədər vətən sevdalısı olasan ki, sən belə düşünməyi bacarasan. Baxın, bizim xalq cəbhəsinin önündə Milli Azadlıq Hərəkatının sükanı sayıram mən xalq cəbhəsini. O xalq cəbhəsinin önündə belə bir böyük şəxsiyyət dayanırdı. Onu nə özü maraqlandırır, özü onu maraqlandırırdı, nə gələcəyi maraqlandırırdı, nə keçmişi, nə bilim cibində parası var, yoxdur, evi var, yoxdur, əynində nə bilim paltarı köhnədir, təzədir, ayaqqabısı var, nə bilim, heç nə maraqlandırmırdı. Onun bir dənə sevdası var idi. Bu, Azərbaycanın istiqlalıydı, müstəqilliydi və bu bütöv Azərbaycan idi. Siz də bunun mənim kimi şahidlərindən birisiniz, Cavad Bey. Baxın, belə, yəni bu söhbətləri eləməkdə məqsədim nədir? Soydaşımıza bir daha xatırladım ki, təşkilatlanma çox mühümdür, çox ciddi bir təşkilatlanma baş verməlidir və eyni zamanda təşkilatın önündə çox dürüst bir insan, çox səmimi bir insan olmalıdır. Əlbəttə, mən deyə bilmərəm, çünki Güneydəki vəziyyət, rejimin qəddarlığı ola bilər ki, bu təşkilatlanmanı yubadır. Amma günün birində bir tarixi şərait yetişir. Bu şərait mütləq yetişəcək Güneydə. Çünki ola bilər ki, məsələn, hələ ki o şərait tam da hazır deyil, ola bilər ki, rejim çox qəddardır, təqibi çoxdur. Amma istər-istəməz bu rejim sarsılacaq. Təsəvvür edeyim, bu başqa yolu yoxdur. Bu, dünyanın, bəşərin qaydasıdır. Bu, bizim atalar, o milli fəlsəfəmiz adlandırıram mən atalar sözlərimizi. Sirkə nə qədər tünd olar, öz qabını çatladar. Bu qab çatlayacaq. Bu qab Liviyada çatladı, Misirdə çatladı, Suriyada çatlamaqdadır, Tunisdə çatladı. İran fövqəladə bir ölkə deyil ki. Burada da həmin qəddar rejimdir. Burada da həmin korrupsiyaya uğramış rejimdir. Burada da həmin insan haqlarını ayaqları almış, Allahı bəndəni tanımayan, qəddar bir rejimdir. Bu, təbii ki, öz qabını çatladacaq. Bax, həmin məqama soydaşımız hazır olmalıdır. Mən əminəm ki, həmin məqama hazırlıq bugün görünməsə də insanların düşüncəsində və şuurunda bu proses gedir. Biz bir-birimizi ittiham eləməkdən, bir-birimizi sevməməkdən, bir-birimizə qərəzli yanaşmaqdan, bir-birimizi haranınsa, nə bilim, casusu adlandırmaqdan biraz artıq yeni mərhəliyə, daha mədəni mərhəliyə addımlamalıyıq. Təsəvvür edin, sizə maraqlı bir şey deyim, yəqin ki, bu soydaşlarımıza maraqlı gələcək. 88-ci ildə biz, deməli, meydanlara axışanda və 89-da da təşkilat artıq, xalq cəbhəsi təşkilatı elan edildi. 90-cı illərdə o hadisələr, Qarayanvar hadisələri baş verdi, 91-92. Bəlkə mən deyərdim ki, bir 10 il, biraz da şişirdirəm bəlkə də bu rəqəmi, bir 10 il müddətində Azərbaycanda, bu Güzey Azərbaycanda
hər kəs bir-birini casus sayırdı. O deyirdi, bu KGB işdir, o deyirdi, o filan kəsin adamıdır, bu nə bilim nədir, bu nə bilim nədir. Bu, bilirsiniz, uzun illər işğal altında olmuş, kölə rejimində yaşamış, azadlığın nə olduğunu bilməmiş, çox əzilmiş cəmiyyətlərin görünür düşüncəsidir. Hər kəsdən şübhələnmək, hər kəsi casus adlandırmaq. Biz bu mərhələni Qüzey Azərbaycan olaraq keçdik. Daha bizdə demək ki, məsələn, filan kəs filan yerə işləyir, bu dəbdən düşmüş bir düşüncədir. İnsanlar daha belə düşünmür. Yəni, biz istər-istəməz bugün öz ölkəmizdə, məsələn, Qüzey Azərbaycanda demokratiya uğrunda mübarizə aparırıq. Deməli, Güney Azərbaycan ölkəmizin ya vətənimizin yarısı əgər istiqlal uğrunda mübarizə aparırsa, biz o mərhələni aşmışıq və demokratiya uğrunda mübarizə aparırıq. Bizim müəyyən təcrübəmiz var, keçdiyimiz yollar var, verdiyimiz ağır sınaqlar var, imtihanlar var. Baxın, istər-istəməz bu mərhələlərdə dediyim kimi eyni olmayacaq, eyni olması mümkün deyil. Heç bir hərəkat eyni ilə olmur, onun resepti yoxdur, yəni proqnozu yoxdur. Amma istər-istəməz qırmızı xətlə keçən bəzi düşüncələr və simptomlar var ki, o özünü göstərir. Bütün hallarda təşkilatlanma prosesi artıq getməlidir, yəni. Çox təşəkkür, Mehriban xanım. Maraqlı və Günastiv vasitəsilə ilk dəfə maraqlı faktlar söylədiniz. Buna görə mən sizə çox sağ ol deyirəm. Əziz əməkdaşlar, sağ olun. Qısa bir ara alırıq. Aradan sonra canlı verilişimiz Mehriban xanımla davam edəcək. Bizimlə qalın.